Azərbaycanda zəhərlənənlər üçün qaynar xətt yaradılır. Məqsədimiz Azərbaycanda zəhərlənənlərin qarşısını almaq üçün profilaktik tədbirləri həyata keçirməkdir. Bu sözləri Səhiyyə televiziyasında xüsusi xəbərin qonağı olan Azərbaycan Toksikoloqlar Dərnəyinin sədri, tibb üzrə fəlsəfə doktor İsmail Əfəndiyev deyib. Birinci bizim məqsədimiz Azərbaycanda zəhərlənmələrin profilaktikası olacaq. Bizim proqramlarımız davam edir, həm Ümumdünya Səhiyyə Təşkilatının yolu ilə. Burada xüsusən ən böyük bizim bir məqsədimiz və o barədə artıq danışıqlar da gedir. Azərbaycanda bir, ona deyirlər, Poison Center, yəni artıq Amerika Birləşmiş Ştatlarında xüsusiləşdirilmiş bir şöbələr yoxdur toksikologiya şöbələrində. Amma onların xüsusi telefon xətti var. Hər bir insan, həkim də ola bilər, jurnalist də ola bilər, adi bir insan o telefon nömrəsinə ya hansısa bir başqa vasitə ilə, internet vasitəsi ilə müraciət eləyə bilər və qısa zamanda zəhərlənmənin şübhəsindən ya hansısa bir dərman toksik olub olmamasından və ya qidanda olan hansı toksik maddələr olub olmamasından və əgər zəhərlənmə şübhəsi varsa, ilk simptomları varsa bir məsləhət almaq üçün həmin xəttə müraciət eləyə bilər və o məlumat mütəxəssislər tərəfindən o məlumat ala bilər. O böyük bir layihədə əgər biz bunu 24-cü ildə bir çatdıra bilsək bizim ölkəmizdə də belə bir qaynar xətt olsun. Bəli, belə bir qaynar xətt olsun. Sağlamlığınızla bağlı istənilən təhlükə yarandıqda və ya problem olduqda 980 nömrəsindən zəng edib Baku City Hospitalın təcili yardım bölməsinə müraciət edə bilərsiniz.